Biləsiniz ki, hər bir addım hakimiyyətin əleyhinə işləyir. Yəni, hər bir addım bu hakimiyyətin əleyhinə işləyir. Yəni, bu blogerin atasının və yeznəsinin həbs olunması da, Əziz Orucovun günahsız 6 il həbs olunması da, Əfqan Muxtarlının ailəsində baş verən o facilələrə baxmayaraq yas yerinə buraxılmaması və həbs olunması da, Əfqan Sadıqovun işinə və əlavə ittiham verilməsi də hər şey bu hakimiyyətin əleyhinə işləyir. Yəni, sanki birilər bu hakimiyyətdə oturub, mən hesab edirəm ki, hakimiyyətdə müxtəlif qruplaşmalar var, amma sanki bu qruplaşmaların biri bu hakimiyyətin daha tez ifşa olunmasını və daha tez biabır olunmasını istəyir. Amma digər bir qruplaşma sanki biraz nəyinsə üstünü bir balaca örtmək istəyir, amma yenə də o bir qruplaşma gəlir və hər şeyi dağıdır. Hakimiyyətin vahid əldən idarə olunmadığı açıq şəkildə ortadadır və bu mənasız, bu anlamsız, bu insanı heyrətə gətirəcək həbslərlə və qərarlarla davam edir. Yəni, Əfqan Sadıqovun ailəsi onu bayırda gözləməyə, onun uşaqları onu artıq gözləməyə, onu artıq qarşılamağa hazırlaşırlar. Siz yenidən mənasız, heç bir əhəmiyyəti olmayan bir ittihamla onun işini uzatmağa cəhd edirsiniz. Yəni, belə çıxır ki, hakimiyyət demək istəyir ki, kim müddətini başa vursa da, mən heç bir qanuna fikir vermədən hamısını yenidən həbs edə bilərəm və həbsdə saxlaya bilərəm. Təbii ki, proses hakimiyyətin ifşasını, hakimiyyətin zəifləməsini, hakimiyyətin xalq içərisində olan qalan hörmətinin də tamama sıfıra inməsini sürətləndirir və şərtləndirir.